s'en fut déjà. Oublie le temps des malentendus, le temps perdu à savoir comment. Oublie ces heures qui tuaient parfois. Écoute pourquoi le cœur de bonheur ne me quitte pas, ne me quitte pas, ne me quitte pas. On a vu ces ombres ailleurs feules de l'ancien volcan, ton coyer trop vieux. Il est paraît-il better brûlé de non plus de blé qu'en meilleur avril. Et comme ciel du soir, pour comme ciel plombois, le rose et le noir ne s'épousent pile pas. Ne me quitte pas, ne me quitte pas, ne me quitte pas, ne me quitte pas. Bravo, bravo Qasım mənim. Bu çox bir məşhur mahnı idi. Fransız mahnısı. Fransız mahnısı. Bəstəkar, dramaturg, aktyor Jacques Brel. Deməli, bu mahnının adı Tərk etmə məni. Ne me quitte pas, tərk etmə məni. Qasım Xəlilov 1947-ci ildə Bakıda anadan olub. 1971-ci ildə Azərbaycan Dövlət Pedagoji İnstitutunun Fizika fakültəsini bitirib. 1962-68-ci illərdə Dəmiryolçular Mədəniyyət Evinin nəzdində musiqi məktəbində və Azərbaycan Dövlət Konservatoriyasının nəzdində hazırlıq kursunda musiqi təhsili alıb. 1968-ci ildə Azərbaycan Dövlət Neft və Kimya İnstitutunun Qara Qayalar qrupunda çıxış etməyə başlayıb. 1969-1970-ci illərdə Qızıl Payız Festivalında iştirak edib. Sevgilim qrupunda, Azərbaycan Dövlət Caz Orkestrində, Dövlət Mahnı Teatrında və Xəzər Dəniz Donanmasının orkestrində vokalçı kimi çıxış edib. Hal-hazırda pedaqoji fəaliyyətlə məşğul olur. Qasım mənim, mən şadam sizi görməyə. Bəlkə də tamaşaçılarımızın çoxları bilmir, amma biz balaca bir giriş etmək istərdik. Bugünkü verilişimiz mən Tofiq Əsənsoy, Eldar Mansurov və Qasım müəllimlə birlikdə olacaq. Bugün biz məhz Qasım müəllimin üzvü olduğu bir qrup haqqında danışacağıq. Söhbət indiki Neft Akademiyasının, o vaxt Neft Kimya İnstitutunun tərkibində fəaliyyət göstərən öz fəaliyyət musiqi qruplarından birindən gedir. Həmin qrupun fəaliyyəti barəsində söhbət açacağıq. Qasımı mən eşidəndə birinci dəfə 60-cı illərin musiqisi Abi Havası, o vaxtı fransız musiqisi Azərbaycanda çox məşhur idi. Qasım da deməli, deyərdim ki, bir növ bir ləqəb qoymuşlar onun bu ifalarına görə. Masiyas deyirdilər, çünki o vaxtı Enrique Masiyas gitarı ilə çalıb oxuyurdu öz mahnılarını. Qasım da həmin o fransız estradasını, indi görsün necə oxudu, desə, fransızca tərtəmiz oxuyur, tərtəmiz bilir, çox fransızdır. Çox güzəldir, yəni ki, həmin fransız abı havasını Azərbaycan estradasında deyərdim ki, birinci göstərənlərdən biri dələ Qasım oldu belə. Yəni ki, Qasım o dövrün, deyərdim, 60-cı illərin Azərbaycanda doğrudan gənclər arasında çox tanımış bir ifaçı idi. Çünki şanson musiqini ondan başqa oxuyan yox idi Bakıda. Özü də ki, həm qruplarda oxuyurdu, yəni ki, belə öz fəaliyyətlərdə. Öz fəaliyyət olduğuna görə peşəkardı. Çünki konservatoriyanın tələbəsi idi Qasım, həm vokalda oxuyurdu, həm də ki, öz fəaliyyət qruplarında bir solist kimi onlara bir növ dəstək olurdu, onlara kömək olurdu. Və onun köməkliklərinin əsas biri də o idi ki, Qasım müxtəlif festivallarda, müxtəlif tədbirlərdə həmişə müxtəlif kollektivləri, məsələn də heyətində çıxış eləyirdi. Salut, comment tu vas? Le temps m'a paru très long. Loin de la maison, je pensais à toi. Voilà, la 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 la, la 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 la, la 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 la, la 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 la, la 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 la.
Qasım mənim, ümumilikdə götürəndə dünya istradasında istər qərb istradasını göstərək, Amerika, Avropa istradasında elə fransız musiqisində elə bizim musiqidə də həmişə romantik kişi musiqiçisi obrazı vokal və gitara ilə bir növ assosiasiya olunur. Və mənə nə maraqlıdır? Siz bu gitara ilə ifa manerasını kimlərə qulaq asaraq gəlmişsiniz bu maneraya və o dövrdə 60-cı illərdə, 70-ci illərdə bu stilistika, bu maneraya maraq var idi mi sizdən başqa digərlərində də? Yəni, bu nə vaxtdan başladı bizdə məhz gitara və oxuyan vokalçı bir yerdə? Bilirsiniz, bu çox yaxşı sualdır. Mən deyə bilərəm ki, əsas sualdır mənim bu talimdə. Ona görə ki, gitara, həqiqətən gitara çox mənim ömrümü dəyişdirdi musiqi barədə. İş orasındadır ki, mən balaca olanda, mənim bacım skripka çalırdı bülbül məktəbində. Mən də 5 yaşımdan getdim fortepianoya. Deməli, o vaxtı 7 yaşından götürürdüləri məktəbə və mənim 7 yaşım noyabrda olmağına görə mən 8 yaşımda gedməliydim. Deməli, bu 5-8-ə qədər mən piyanoda çaldım, sonra məni skripkaya götürdülər, anam istəmədi deyir, bu da skripka, bu da skripka, apardılar, məni verdilər adi məktəbə. Amma o adamın ki canında musiqi var, o ölməz dünyada. Haradasa 5-ci sinifdə mən balıq üzr istəyirəm, balıq ovu ilə məşğul idim, qonşu ilə gedirdim balığa, anam da həyəcan çəkirdi. Balıqçılıq da. Balıqçılıq, abu gedəcək, su uzad batacaq. Mən deyirəm, sonra deyirəm, mama, mən hələ gitarı istəyirəm ki, çox istəyirəm gitarı çalam. Mama belə baxdı mənə, deyir, mən sənə gitarı alaram, amma o şərtlə ki, balığa getsin. Sən balığa get. Mən ciddi fikirləşdim, dedim, yox, gitarı. O vaxtdan gitarı mənim əlimdən düşmədi. Və üzr istəyirəm, nəyə görə mən bunu belə podrobno deyirəm. Deməli ki, mənim heç səsim yox idi, inandırım sizi. Mən indi başa düşürəm ki, bax, bu yaşa gəldim ki, başa düşdüm onu ki, adamın arzusu əgər varsa, o əgər arzu təmizdir Allahın qabağında, bu arzuya sən çatacaqsın. İnandırım səni, bir dənə qonşu var, deyir, ay, Hökümə xanım, Çox təəssüf ki, sizin oğlunuz elə yaxşı sluxu var, amma Allah ona səs verməmişdi. İnandırım sizi. Sən üçün deyirdin, maşallah. Yox, qulaq, səs verməmişdi. Mən də istəyirəm onu deyəm ki, mən də indi qulaq olsun, mən nəyə arzuya deyirəm. O vaxtı, sən bilərsən onu, o vaxtı çox məşhur oxuyan vardı, italyan oxuyan Robertino Loretti. Neapolitan mahnıları. Mən onları qulaq asan deyirəm, ilahim, mən oxumaq istəyirəm. Özümdə də bir fantaziya kimi deyirdim, Allah deyərdi, gedərsin, gidəb, çıxarsın, böyük bir dağa, orada bir ağac olacaq. O, sən ağacı, ağacdan dərsin almanı yesən, mən sənə səs verəcəm. İnandırım, bu qədər mən istəyirdim oxuyam. Ondan sonra gitarı çala, deməli, 5-ci sinifdən mən gitarı çalırdım, 7 isimli. Oxuyurdum belə məsələsini, bax. Темная ночь, только пули свистят, belə səsinə. O maneraya, barizə maneraya. Belə, gudiz provada. Bundan yox idi mən. 2017-ci il sizin 70 illik yübileyinizin tamam olduğu bir ildir. 70 yaşda səs təravətlidir. Neft kimiyədə biz öz fəaliyyət ansamblda, Qara Qayalar ansamblda olmuşduq. Orada Nəcəf Mamedov, onu tanıyan var idi, çox belə. O bizim rəhbərimiz idi. Özünə mən sizə deyim ki, çox belə yuxarı səviyyədə uşaqlar var idi. Hamımız not bilirdik, hamı notla çalırdıq. Siz Neft Akademiyasının kolleksiyonundan danışdınız, yoxsa orada Qara Qayalar, həmən o ansambldan söhbət gedir. Özdə ansamblından da tar oldu gəldiniz, çıxdınız. Mən sizə, mən Nəcəfi tanıyırdım. Nəcəf Mamedov oranın rəhbəri idi. Məni ora deməli təklif elədi ki, gəl bir evimin yanındadır. Yolu keçirsən. Özdə biz çox ciddi məşğul olmuşduq. Bir deyim də sizə, həftədə 4 dəfə, hərdən 5 dəfə gözləyirdik ki, biz məşqə gələcəyik. Özdə mən sizə deyim, o vaxtı çox interesli şey. Biz axtarışda idik. Bax, mən indi baxıram, Allah hamıya deməli hər şey versin. Amma bugün hələ aparatura var ki, heç balaca bir şey oxuyursun, sizə çıxır. Biz bilirsiniz necə oxuyurduq? Kinaplarda. Kinap, kino görsədən bax, belə bir dinamik var idi. Böyük şeylərdi. Bu boyda stabilizator üstündə, balaca da bu boyda MD-53 tolu. O idi. Mikrofon.
Özdə mən sizə deyim, interesən o vaxtı bizdə Bakıda heç reverberasiya, xol belə şey yox idi. Biz xaricdən alışırdıq. Mən də Lama Magnusun şartlarına, Lama o deməkdir, dəniz, more rusca. Hə, mən oxuyurdum o vaxtı da bir bicliyə bax. Mən oxuyurdum, mən məsəl üçün belə. Lama va danse gürü hamı sözü, gəlirdi deyirdi ki a siz də hardan deyirdiniz vibrasiyadan mən onu edirdim həmin zapis var da orada özün məşq zapisdir Qara Qayalar qrupunda musiqiçi həmkarlarınızdan bir qədər danışardınız neçə nəfər idiniz yəqin ki bas gitara zərb alətləri nəfəsli alətlər var idi mi çox bir dənə bizdə deməli Ali Grudnitski var idi Həmən o Lamer mağnısında o solo çalır. Mən deməli dostum Saşa Ağababayev. O indi Xayfadadır. Mən ona zəng elədim, deyirəm Saşa bilirsən biz onda qiymət vermədik. Grudnitskinin nə yaxşı səsi var. Trubada çalırdı. Qulaq asırsınız. Da deyir o ona görə ki filan trubaçı həmişə qulaq asırdı. İstəyirəm deyəm ki o vaxtı deməli, bütün bizim muzikantlarımız həm işləyirdilər öz üstündə, həm də qulaq asırdılar. Hə, qulaq asırdılar, çox inkişaf edirdilər. Qasım mənim, bəs bədii rəhbəriniz aranjmanları kimlər edirdi? Mənə olmaq özü Nəcəf Məmmədov edirdi onları. Onu hamı tanıyır. O belə çox məşhur adam idi, çox yaxşı aranjman edirdi. Məsəl üçün, gəlirdi, gedirdik məşqə. Oyunun tramvayda bir ay saksafon partiyasını yaza bilmədim yadımdan çıxmır. Otur danışma oxuma. Otur tramvayda saksafon partiyasını yazır. Artıq o eşidirdi birbaşa heç alətsiz. Məsəl üçün bir orkestr bizə mənə danışmışdı. Bir Antaliyada qastrolda olanda mənə dedilər aranjman elədi. Bir skripaç deyir, skripka çalan deyir. Məndə təcrübəli bir parçadır. O o ha ha he. O da bu nədir? Mən belə parça. O birisi ha ha he he. He. Ana belə bu nə yazır belə? Hamımız bir yerdə başlayanda deyir. Səs sənəndə artıq başqa bir səs. Məhtal olduq, gör nə musiqidir. Çox, onun sluxu çox yaxşı idi. Başqa kimlər var idi üzvlərdən? Yəni müğənnilərdən? Orada da Məri Tamirlan var idi. Familiyası. Orada solist müğənni tək səndir? Yox, Gülə var idi. Gülə Mamedova. Orada həmən festivalda da o iştirak eləmişdi. Gülü Mamedova. Sonra Oli Yurtayeva var idi. Amma festivalda o iştirak eləmişdi. Festivalda biz ikimiz. Belə olur da, əsas oxuyanlar olur. Və Gülə ilə biz oxumuşuq festivalda. 70-ci illərin əvvəllərindəki festivallarda siz iştirak etdinizdə. Yəni 69-da mən belə başlamışdım, siz getdiniz xaricə, yəni başqa bir şəhərə. Sonradan 70-ci illərin əvvəllərində Qızıl Payızlarda iştirak etmişsiniz. Yox, 70-ci mən ucə yaqın ki iştirak eləməmişəm. Onun gələk 70-ci ildə mən ucə qoz cazın solisti idim. Azərbaycan. Azərbaycan qoz estrad orkestrin solisti idim. Bu, Rauf Recep'in rəhbərliyi yox, Rauf Recep'in artıq həmin orkestrin rəhbət gedir. Azərbaycanda da estrada orkestrin. Natavan Şeyxlə bizi ilə oxuyurdu. Rafiq Seyidzadə. Rafiq Seyidzadə sağır, onlarla işləmişik biz. Münasibətimiz də çox yaxşıdır bir günə qədər. Sonra mənə maraqlıdır, Qara Qayalar nə oxuyurdu? Yəni, fransız mahnılara aydındır. Sonra hansı kompozisiyalara, dünya hitlərinə və yaxud Azərbaycan bəstəkarlarının və yaxud Azərbaycan xalq mahnılarının estrada caz aranjmanı, rock aranjmanı. Bu kimi eksperimentlər edə bilərsiniz? O vaxtı yox. O vaxtı biz rock Qara Qayalar rock çalmır. Rock çalmır. Yox. Onlar da mən istəyirəm yadınıza salam. Ağunun 50 illiyin yübiliyi var idi. Orada da festival var idi. Orada festivalin deməli sədri Bədəl Bəyli idi. O vaxtı yadımdadır. O vaxtı da orada mükafat vermişdilər. Birinci, ikinci, üçüncü yer. O vaxtı Bakıda Sergey Krasinski var idi. O bizi ilə də Qozcazda oxuyurdu. O Krasinski Sergey, o ayrı. Bu Krasinski Sergey oxuyan. Yaxşı bir müğənni idi, tenor idi. Bilmirəm, ona ikinci, mənim yadımdadır ki, mən ikinci yer ya üçüncü yadımda deyir. Birinci yeri mən tutmamışdım. Serioja ilə mən elə bir ikinci yeri biz götürmüş. O vaxtı bizi üçün mən özüm bir işim, mənə yer verdilər. Məğrur və qürurlu gəzirdiniz.
La ville blanche écrasée de soleil. Bonjour, je suis né Mathias. Les rangs en pont, les ponts sur le rivière, les jardins d'oranger. Non, je n'ai pas oublié, bien que ma vie ait changé. Mais le silence est souvent une façon d'aimer. Non, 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 je n'ai pas oublié tous ces visages attristés. Mais on n'a pas le droit de sacrifier le présent au passé. Parfois. Belə mahnılar çox güzel. O vaxtı bu çox məşhur mahnılar. Həm də kimi də şey yadıma gəlirsə, o vaxt Masiyas Nətər oldu, gəldi Bakıya. Həm Bakıya da gəlmişdi bu şeydə. 65-də. Bu bilirsiniz, çox bir möcüzə idi. Masiyas bura gələndə, inandırım sizi, Dzerjinski adına klub var idi. O deyildi. Deməli, mən özüm o konsertdə olmuşam, inandırım sizi, konsert 3 saat gedirdi, saat yarım əvəzinə. Bütün mahnıları Masiyas oxudu Nabiz. Yenə elə oxuyurdu. Özü də o, bax bu bütün şeyləri mesajın... Oturmuşam, çalmışam orada da baba vaxtı 68-də, 9-da mən maqnitofon almışdım. Çox çətin idi bizim bu inkişaf olmağımız, Eldar. Mən məktəbdə oxuyurdum, mahnıları eşitirdim o vaxt Masiyasını. Həm də ki, Masiyas sonra o vaxtı Türk Estradası da böyük maraq vardı. Əcdə Pekanla bir mahnısı vardı, məşhur mahnı idi o. İkisi oxumuşdular onu bir yerdə, Masiyasla Əcdə Pekan bir yerdə oxumuşdular onu, o mahnı. Çox popülər mahnı idi. Bütün Azərbaycan diyarbəkarı, kimin evində geyirdi qulağısı, maqnitofonu vardısa, o mahnı qoyurdular, qulağı asırdılar. Özü də maraqlı bir şeydi. Masiyas fransız dilini də oxuyurdu, Əcdə Pekan türk dilini də oxuyurdu mahnı. Amma nəqaratları bir yerdə də yenə də hərə söz dilini də oxuyurdular. Bax, demək istəyirəm, Masiyasın bax buradan gəlirdi bizim cəmaat tərəfindən sevdi. Mən balaca istəyərdim ki, bir dənə balaca deyişik, keçid eləyək. Bu, Bakıda Qızıl Payız festivalları vardı. bu, sən yadında nə qalır bu festivalda, bax, Qasım, nəyə görə? Ooo, çox bilirsiniz, bak, hər bir... Sən, həm bu peşəkarlar, həm əvəzkarlar, hamısı ya o festivallarda iştirak edirdilər. Orada, orada çox maraqlı bir abu hava yaranmışdı. Bütün Bakı axışmışdı o festivalda. Yadına gəlir 69-cu il. 48 il üstündən çıxdı. Sentyabr, deməli, oktyabrın əvvəlində keçmişdi, 69-da. 69-da, oktyabrın təxmini 15-23 arasında idi. İndi mən sizə danışım da, biz o vaxtı... Bax, özü də burada idi, yaxında. Aysın, stadion Rusnıxıqır, aysın. Hə, biz bura gələndə necə gəlmişdik? Biz gəlmişdik bura çamadanla. Ona görə ki, bizi təyyarə gözləyirdi festivaldan sonra. Biz uçurduq Kuybuşova, deməli, Stali Liceyni İnstitutu qonaq. Öz fəaliyyət ansambl kimi. Özdə, bir dənə də moment var, mən orada nə oxudum? Orada oxudum Nömi Kitupa, həmən bu mağnını, Jacques Brel'in. Və Charles Trenet'in fransız dilində Dəniz, La Mer. O mağnılar sizdə var, yazılar, o vaxtın repetisiya olanda. Deməli, nə istəyirəm deyəm? O vaxtı çox qəribədir. Sağ ol, cəmaat, abi, hava. İndi biz festivaldan sonra gəldik limana, oturduq samolyotu. Burada da bizdə hamımız o vaxtı Eldar bilirsən, də havalar belə soğuq döyürdü, oktyabrda yaydaq. Biri də plaşda, biri kurkada, mən də parça ayaqqabı, oturmuşuq, znaşit, samolyotu il 18. Oturur samolyot, stüvardəsi deyir, vnimaniyə, deməli, Azərbaycan üçün deyirəm. Bizim təyyarəmiz Kuybuşev aeroportuna, deməli, dəvət olunub, bortun qırağında 18 dərəcə maroz. Baxırıq, ağa, bax, biz oturduq, pəncərə,
Oy, amma mən sizə deyim ki, o tələbələr bizi deməli qəbul elədi. Kim nə gətirdi? Biri papağa gətirdi, biri palto gətirdi. Qasım mənim, o dövrdə Neft Kimya İnstitutunun tələbələri, mən onların həyatını araşdırıram, çox maraqlı link yazılar da var, bu haqda az sonra deyəcəm. O dövrdə hansı mahnılar dəbdə idi? Yəni, fransız şansonu, neapolitan mahnıları və yaxud caz-rock istiqamətində. Tələbələr daha çox hansı kompozisiyalara üstünlük verir? Caz-rock bizə bir balaca gec gəldi. Mənim yadımda bu haradasa 63-də, 64-də, 65-də, pamoyma o vaxtı metal rock gəlmişdi Bakıya, plastik ballar var idi. Amma bilirsiniz, iş arasındadır ki, çox adam onu qəbul eləmədi o vaxtı, mən bilən. Ona görə ki, musiqidə belə bir kakafoniya deyirlər də, qulağa pis uzanmır seslər. Orada çox kakafoniski seslər vardı, adam onu qəbul eləmir. Amma hələsi var idi ki, qəbul eləyirdi. O vaxtı gənclər, mən deyim də sizə, mən öz gəncliyimi yadıma salırım, biz axtarırdıq, indi axtarmırlar. İndi Qatova, Bakı hazır götürdü. Hə, şeylə, və kserokopiya kimi ifa edirlər. Bax, siz bir dənə sual verdiniz ki, necə olub ki, mən hansı stildən girmişim. Bilirsiniz, bir günə qədər mən deyə bilərəm ki, yavaş-yavaş stilləri deyişə-deyişə, to stilləri qəbul eləyə-eləyə, sən inkişaf edirsən. Mən bir dərə şey balaca istəyirəm, qarşıya çıxım. Bax, deməli, Əbülqasım həm özdə böyük arxiv yığandı. Bax, hər sənətkar öz arxivini toplamır. Bax, Qasım həmişə öz sənətinə də, öz peşəsinə də deyərdim ki, çox ciddi yanaşıb, öz arxivini yığıb. Bax, bu günləri bizə belə baxanda, indi həm belə baxanda, həm həz salırıq, yəni özü canlı çalıb, oxuyur, danışır. Ondan başqa, həmin o dövrün, həmin o illərin şəkilləri, lent yazılarını qoruyub, saxlayıb. Hamısını bunları yığıb, saxlayıb. Mən istəyərdim ki, məsələn, hər bir sənətkar istəyərdim ki, bu cürə qorusun, saxlasın öz gəncliyini. Çünki müəyyən bir vaxtda hamımız, həyatın qanunda hamımız yaşdaşırıq. Amma soruşanda ki, gəncliyini də neynəmsə, bugünkü gənclər çox belə bir skeptiksiz ki, baxırlar bizə ki, yəni ki, yaşlı adamlar da. Bu da bilmirlər ki, bu yaşlı adamlar da, bunlardan da yaxşı həyat sürüblər. Əvvəl, ha. Bunlardan, məsələn, cavanlıqlar yaxşı olub. Demək, yəni, siz arxiv dediniz. Mən də bir çox maraqlı arxiv materialından danışmaq istərdim. Söhbət Neft Kimya İnstitutunda baş tutan bir konsertdən gedir, bu festivaldır. Orada, demək ki, Müsiflər Heyətinin sədri Əfrasiyyət Bədəlbəylidir. Orada təhsil alan əcnəbi tələbələr Azərbaycan mahnılarını oxuyurlar. Afrikalı tələbə və musiqiçilər Azərbaycan xalqı şirinim şəkərim nabatımsa məşhur bir mahnının necə oxuyurlar afrikalılar. Azərbaycan Neft və Kimya İnstitutunun akt salonu. Qeyri-adi bir konsert. Dağlarda tişək oxuyur afrikalı Sisey Alfredo Amado. Dağlarda çiçək hamidan göçək. Uryayım qədir mən səni görəcəm. Uryayım qədir, mən səni görəcəm. Şirinim, şəkirim, nabatimsan, sən həyatimsan. Ömrümə, gölümə, sən bəzəksən, qol qanadimsan. Şirinim, şəkirim, nabatimsan, sən həyatimsan. Ömrümə, gölümə, sən bəzəksən, qol qanadimsan. Əzim qanadimsan, qol qanadimsan. Respublikanın xalq artisti bəstəkar Əfrasiyab Bədəlbəyli festivalın qaliblərini təbrik etdi. Xarici dostlarımıza təhsillərində və öz vətənlərinin istiqlaliyyəti uğrunda mübarizədə müvəffəqiyyətlər arzulayırıq.
Yeri gəlmişkən, bax, həmin video lentin YouTube-dakı kommentlərindən biri, şərhlərindən biri Vietnamlı bir vətəndaş idi ki, deyir, şad oldum, baxdım, öz dostlarımı gördüm orada, o lent yazısında, Neft Akademiyasında çıxışda. Və bu çox maraqlı məqam ki, yaşayırıq. Bizim bu verişəndir, baxan fransızlar da həzz alacaqlar ki, bizim Azərbaycanlı olan mahnılarını oxuyur. Birinci növbədə Qasım müəllim fransız dilində çox gözəl tələffüz elədi. Şanson stilistikasına uyğun doğru manerada siz onu çatdırdınız və ingilis dilində də elə eyni zamanda. Mən elə gəlir ki, siz yəqin italyanca da oxuyarsınız. Çünki əlbəttə, bu qohum dildir fransız, bu roman-german sisteminə aid olan bu dilin xüsusiyyətləri sizdə yaxşı alınır. O dövrün məşhur italyan mahnılarından hansı yadındadır? Robertino Loretti'nin adını çəkdiniz, yəqin Neapolitan mahnıları və yaxud Toto Cutugno ola bilər. Yox, Toto Cutugno da. Bu vaxtı Celentano sonra gəldilər. Yox, Celentano artıq var idi, aslında. Yox, onun məşhurluğu şeydən. Che bella cosa, una giornata di sole, un'aria serena d'oro, una tempesta, che l'aria fresca, pare giano festa. Che bella cosa una giornata di sole, ma na tu sole, più bello ne, o sole mio, stai fronte a te. O sole mio, stai fronte a te, stai fronte a te. O sole mio, stai fronte a te. Fronti a te. Açıq deyim, yaman mən xəstəyəm. Eybun, siz hətta stayet fronti. O zilli otu götürməsəsiniz. Əsas o siz ürəyinizi çatdırdınız. Bu bir qırağa. Mən başqa bir Elvis Presley'in ifasında da bu gözəl alın. Bu ritmə fikir verdim. Barabam, bam, bam. O dövrün əsas ritimlərindən biriydi. Elektro gitara da çalmaq mısın? Çalıyor, çalvarım da, elektronik gitaranı da çalıram, əlbəttə. Sən, deyəsən, o vaxtlar hələ 70-in əvvəlləriydi, deyəsən, hələ, yadıma gəlir, alo işim talantı. Hə, müsabiqə. Orada da mən məsələn... Orada gedənlərdən birinci, deyəsən, sağ olun. Hə, hə, orada qazetdə də şey. Yadə salıydı. Hə, olmuşum, hə. Orada mən oxumuşam iki dənə mağını. Yox, o Almata, bütün televiziya bizi aparmışdı Almataya. Orada bilirsiniz, mən oxudum, deməli, Oktay Kəzimovun mağnısı vardı, Xayal. Mən onu tamamilə, deməli, başlancığı dəyişdirdim. O gitar. Ey xəyal. Daha, ay sağ ol, hə, hə, orada muqam çaldım belə. İndi orada var. Özür də, həmin o vaxtın yazısı var, lent yazısı var. Hə, lent yazısı, Moskvada mən onu böyük bir orkestrlə, böyük orkestrlə çalmışam. Aleksandrov, televiziyanın, sentral televiziyanın mərkəzi, deməli, televiziyanın orkestri çalırdı. Onun videosu var mı? Yox, videosu yox. Orada bar, necə, Roza Rımbayeva aparırdı o vaxtı. Sonra gitaradan mən istədim, istəyən bir iki kəlmə gənclərə, deməli, belə məsləhət, nəsiyyət. Buyurun, əlbəttə. Gitaradır da. Thank you.
etmişəm küçələrə su səpmişəm yar gələndə toz olmasın yar gələndə toz olmasın hələ gəlsin hələ getsin hələ gəlsin hələ getsin aramızda söz olmasın Dedim. Küçelere su səpmişəm ha küçelere bak gitara fortepiano kimi bir alətdir onu bir akorddan başqa gerek adam melodik də onu mütləq akordları fərqli götürmək lazımdır bugünkü zamanada biraz az adam var ki belə məsələn belə çalsın ona görə ki gitaranın çox böyük imkanı var Həm əsas dediyin akustik gitaraya aiddir də. Əlbəttə, hə. İndi baxır da mən bilmirəm. İndi bir dəfə mən görmüşəm Tom Jones bir dəfə orkestrində çıxmışdı. Kimisə dəvət eləmişdi. Filan-filan YouTube-da idi. Filan-filan gitarist məndədir, çalır məndə. Hə, kişi də çıxdı belə daskada belə yastı gitarı. Birdən gördüm, əllə belə çaldı, mən başa düşdüm ki, bu klasikli gitarıçıdır, amma belə də gitarıdır. İndi kim baxır, kim necə çalır. Hə. Sizdən, onda belə çıxır, sonraki nəsil, məsələn, tutaq ki, Sərxan, digərləri, sizdən qaynaqlanıb da? Yox, Sərxan, bilirsiniz, Sərxan həm həmən o müəllimdən dərs alıb, hansı ki, mən də almışam, o Süleyman Abdullayev. 60 neçənci, bilmirəm, 64-də, 65-də. Hə, çox belə, çox yüksək səviyyədə. Gözəl, konsertlər verir. Hə, o bizi yığdı, imtihan vermişdik. Hə, o bizi yığdı, imtihan vermişdik, yığdı. Bir neçə kim qəbul olunub onun sinifinə, dedi ki, mən qabaqcadan deyirəm, kim razı deyir, dursun, çıxsın. Gitar çox qəliz alətdir. Ən azı hər gün 4 saat. Məşq etmək lazımdır. Amma 4 saat nədir? Məndə belə yoldaşlarımız 8 saat. Anam gəlirdi. Deyirdi, bu gitaran atacaq çölə. Geografiya müəllimi şikayət edir. Mən pencərədən atacaq bu gitaran. Siz bugün pedagoji fəaliyyətinizi davam etdirirsiniz. Hə, indi də vokalla dərs verirəm, vokaldan və gitaradan. Özdə şagirdlər belə çox yüksək səviyyədə çalır. Niyə görə? Mən həmişə demirəm, çox yüksək səviyyədə gitarçı olmaq olar. Amma onun müəllimlik üçün gerək metod olsun, metodika. Necə getirirsən? Məsələn, kureyə də pişirirsən, görürsən, həmən düyü, həmən bu belə pilovu pişirir, obur bir obursu ayrı. Biri yaxşıdır, biri bir ortadır. Bir növ təcrübədir. Mənə gəlir ki, bizim gənclərimiz sizin dediyiniz sözlərdən, məsləhətlərdən faydalanacaqlar və gələcək yaradıcılıq yollarında uğurlu nələrsə əldə edə biləcəklər. Eldar müəllim, təşəkkür edirəm. Sağ olun, mənim də minnətdar olduğumu bilirəm. Məhz sizin kimi bir musiqiçiyinə, peşəkarla bu qədər təcrübəyə malik olan gözəl musiqiçiyinə tanışdığıma çox şadım. Biz sizin maraqlı net yazılarınızı hələ izləyəcəyik. Tell me when will you be mine? Tell me cuando we can share your love divine. Please tell me when we begin.
when will you say yes to me? Tell me cuando, cuando, cuando you'll mean happiness to me. Oh my darling, tell me when. Every moment's a day. Can wait a moment more. Tell me cuando, cuando, cuando. Say to me that you adore. And then, darling, tell me when. Hörmətli tamaşaçılar, bu dəfəki verilişimizdə Azərbaycan Dövlət Neft və Kimya İnstitutunun tərkibində yaradılmış Qara Qayalar qrupunun üzvü olan 1969-70-ci illərdə Qızıl Payız festivallarında fərqlənən vokalçı Qasım Xəlilovla ünsiyyət qurduq. Növbəti verilişlərimizdə ötən əsrin 60-70-ci illərinin tanınmış qruplarının yaradıcılığı ilə sizi tanış edəcəyik.